xəbər verdiyimiz kimi, vətən müharibəsində itkin düşən Tərtər Əlahiddə Kəşfiyyat Taborunun xüsusi təyinatlı giziri İxtiyar İlqaroğlunun nəşi tapılıb. Sosial şəbəkələrdə nəşi tapılan şəhidimizin görüntüləri yer alıb. Həmin görüntüləri təqdim edirik. Qeyd edək ki, İxtiyar İlqaroğlu 6 iyul 1994-cü ildə Goranboy rayonunun Goranlı kəndində anadan olub. O, vətən müharibəsi zamanı oktyabrın 6-sında keçmiş Ağdərə rayonu istiqamətində 951 yüksəklik uğrunda gedən döyüşlərdə şəhid olub.